tibb bacısı xəstələri ələ saldığı üçün işdən çıxarılıb. Rusiyanın Zaygrayevsk mərkəzi rayon xəstəxanasında kiçik tibb bacısı ağır xəstələri təhqir etdiyi üçün işdən çıxarılıb. Xəstələrin yaxınları tibb bacılarının rəftarından xəbər tutub və məlumatı təsdiqləmək üçün palataların birində səs yazısı yerləşdirib. Nəticədə tibb bacılarının söyüş söydükləri və xəstələri yeməyə məcbur etdikləri məlum olub. Hadisədən sonra Səhiyyə Nazirliyi adından Zaygrayevskaya mərkəzi rayon xəstəxanasında araşdırma başlanılıb. Səsi yazılan əməkdaş törətdiyi cinayəti etiraf edib deyə nazirlikdən bildirilib. Mərkəzi rayon xəstəxanasının rəhbərliyi əməkdaşın nəlayiq davranışına görə üzr istəyib və gələcəkdə belə halların təkrarlanmaması üçün tədbirlər görəcəyinə söz verib.